Sən fahişəliklə sənəti sintez edirsən, hə? Özün də gözümün içinə yaxşı bax, sənə deyirəm. Baku WS xəbər verir ki, bu sözləri əməkdar artist Cavanşir Məhmədov efirdə səsləndirib. Müğənnə Ayrbenin Show News verilişinə müsahibəsində əsəblərinə hakim kəsilə bilməyib və çox sərt danışıb. Bu sözlərin kimə ünvanlandığını verilişin bu axşam 21:50-də efirə gedəcək buraxılışında açıqlanacaq. Videonu bəyənib kanala abunə olaraq bizə dəstək olun. Bizi izlədiyiniz üçün təşəkkür edirik.